Başlayaq sizinlə nələr gətirdiyimi paylaşaq. Burada üz baxım məhsullarımdır. Bunları detaylı paylaşmayacağım. Çünki üz baxımına ait başqa bir video çəkmək istəyirəm. Bu qədər şey, əşya mənim. Bu ikisi əlinindir. Ətri. Bu yenə mənim ətrimdir. Bu isə bizim qızımızın cinsiyyət partisindən qalan lələkdir. Burada mənim aksesuarlarım var. Özümlə gətirdiyim aksesuarlar, istifadə elədiklərim. Belə, bu sponcumdur. Səhər-səhər video çəkəcəm deyə makyaj eləmişəm, ona görə kirlidir. Burada sizə özümlə gətirdiyim kosmetik çantamı və fırçalarımı göstərmək istəyirəm. Bir də gətirdiyim bir dənə ten paleti var, onu. Deməli, əlimə nə gəldi, hamısını bir-bir göstərəcəm. İlk olaraq tonal kremlə başlayayım. Bu, Bourjois'ın Perfect seriyasından olan tonal kremdir. Mən gündəliyə sevərək istifadə edirəm. Çox gözəldir, çox örtücüdür. Baza olaraq Mac'in strop kremini gətirmişəm. Bu, məndə balaca boydur. Bir də bunun bu gümüş rəngi olan böyük boyu var. Daha sonra, buradan videodan baxıram deyə əlimə gələni götürürəm. Bu, Nars'ın həm bronzur, həm rumyana paletidir. Burada həm Laguna bronzur, bir də Orgazm rumyanası var. Göstərim sizə nə qədər çox sevdiyim bu məhsulu, içindən də görərsiniz. Artıq demək olar bitirmişəm bronzurunu. Bu da rumyananın ənliyin gözəlliyi. Tam olaraq elə göstərə bilmədiyim üçün bir də belə göstərim. İçində işıltıları olan bir ənlikdir. Bunu da uzun müddətli sevərək istifadə edirəm. Qaş paleti olaraq Elf'in uyğun fiyatlı, uyğun qiymətli. Məndə bir belə paleti var idi. Bu dark olandı. Amma əgər bir daha alsam, bunun medium rəngini alaram. Bunun da ten hissəsini istifadə edirəm. Kremi olan hissəsi artıq bitibdir demək olar. Örtücü konsiller olaraq yenə Maybelline'in bu konsillerini özümlə gətirmişəm. Konsiller videosunda bunun haqqında danışmışdım. Mənim konsiller videoma da baxmamışsınızsa, sizə link qoyaram, ona baxarsınız. Bir digər konsiller isə yenə aydınlatma məqsədi ilə işlətdiyim L'Oreal'ın bu Infallible konsillerdir. Hər ikisi haqqında bir əvvəlki videolarda danışmışam. Bu MAC'in highlighter'ıdır. Məndə olan Double Cream rəngidir. Extra Dimension seriyasından. Çox gözəl highlighter'dır. Rənginə baxın, belə tutum. Çox gözəl Extra Dimension'la məşhur bir highlighter'dır. Tuj olaraq, yəni maskara olaraq isə Maybelline'in bu Lash Sensational maskarasını gətirmişəm. Gündəliyə çox sevərək istifadə edirəm. Çox gözəl. Həm qaldırır, həm tək-tək ayırır, həm də dolğunluq verir kipriklərə. Tövsiyə edə bilərəm bunu. Qaşlarda istifadə elədiyim bir digər isə Benefit'in bu qaş gelidir. Artıq bilirsiniz ki, qaşlarda yeni bir moda var ki, qaşları yuxarı doğru darlayırlar. Mən də bunda istifadə edirəm. Çox uğurlu, çox gözəl məhsuldur. Mən də kiçik boydum. Böyük boynu da böyük ehtimal ki, alacağım. Bir digər transparant pudra isə L'Oreal Mercier'in bu transparant pudrasıdır. Məndə olan 0-1 rəngidir, üzr istəyirəm. Amma bir sonra almış olaramsa bunun 2 nömrəsini istifadə edirəm. Bu biraz daha çox ağ qalır. Amma çox sevərək istifadə edirəm. Çox gözəl transparant pudradır. Bu karandaşları rəndələməkdən ötürü konturlarımı, bu kipriklərimdə istifadə edədiyim, sevərək, onsuz olmaz dediyim kiprik qatlayan alət deyim. Bunu mən Sephora'dan almışdım, amma hər yerdə də var. Hər yerdə də tapa bilərsiniz. Bir digər dodaq boyası isə Flormar'dan olan bu Color Up seriyasından olan dodaq boyasıdır. Rəngi yəni unutmuşam rənginə, amma baxın, əgər 03 nömrə. Bəli, 03 nömrəsidir. Bunu da sevərək istifadə edirəm. Bunu və MAC'in bu konturu ilə hər ikisi çox gözəl gedir. Ümumiyyətlə, mən MAC'in bu konturunu və bir digər favorilər videomda danışdım. Bu iki konturu çox sevərək istifadə edirəm. Hər ikisini də tövsiyə edərəm sizə. Rənglərini də istəsə swatchlayaram. İndi tək əldən çəkdiyim üçün bir balaca sıxıntılı olar. Bitirim.
videonu göstereceğim onları da. Bu MAC'in məndəki diva rəngidir. Mat seriyasından olan bordovu rəngidir. Bunu da severek istifadə edirəm uzun müddətdir. Yanında bir neçə dənə bazal məhsulları tək götürmüşəm. Məsələn, tonalnidir, yəni tonal krem, bronzer falan. Amma dodaq boyalarını fərqli rənglərdə seçdim ki, məsələn, axşam bir yerə gedəriksə, qonaq gedəriksə, istifadə edə bilim. Bir digər gətirdiyim dodaq boyası isə bu da Golden Rose-dan olan dodaq boyasıdır. 02 nömrəsidir bu da. Bu da rozlu alt tonlu, çəhrəyi alt tonlu gözəl bir dodaq boyasıdır. Sevərək istifadə edirəm uzun müddətdir. Artıq bitməyə yaxınlaşır. Hər birinin rəngini sizə swatchlayaram videonun axırında. Bir digər məhsulum isə təəssüflər olsun ki, bu dönəmdə artıq diş problemi yaşayıram. Onun üçün diş sapıdır yanımda. Qablarından çıxartdım. Bir digər dodaq boyası Yves Saint Laurent'un bu 77D nömrəli rəngidir. Bunun haqqında və bu yeni MAC dodaq boyası haqqında böyük alışveriş videomda paylaşmışam. Ola bilsin ki, bu birinci partdadır. Bunu ikinci hissəsində paylaşacağım. Ona görə orada da swatchlamışam. İndi də swatchlayaram. Bu çəhrəyə alt tonludur. Alt tonu gözəl bir nude-dur. Ümumiyyətlə, mən dodaq boyalarında nude rənglər çox sevirəm. Geri qalan məhsullar isə linerlərdir. Liner deyil, göz karandaşlarıdır. Bu isə qəhvəyi rəngdir bu. Isə qara rəngdir. Bu da yenə MAC-in qara rəng olan linerıdır. Göz karandaşıdır. Bu şəkildə bu da artıq çoxdan da istifadə elədiyim bir məhsuldur. Bu isə Benefit-dən alış-veriş zamanı mənə tester olaraq qoyduqları qaş karandaşıdır. 4.5 nömrədir. Amma bunun böyük boyunu almağı düşünərəm. Çünki çox bəyəndim bunu istifadə eləyəndə. Aça bilsəm göstərərdim. Belə kiçik bir məhsuldur. Yenə bunun da rəngini sizə göstərərəm indi. Burada isə bir dənə yanımda götürdüyüm göz paleti Huda Beauty-nin bu Rose Gold paletidir. Bu paleti də sevərək istifadə edirəm. İçində hər şeyə uyğun gələn tonlar var. Gecə və gündüz makyajına uyğun gələn tonlar var. Makyajımda ancaq bu məhsulları istifadə edirəm. Yanımda gətirdiyim məhsullar bunlardır. Fırçalar olaraq isə bunlar EH Kosmetik'dan aldığım fırçalardır. Bu 130 nömrə. Bir digəri isə 125 nömrədə. Bunları ənlik istifadə eləməkdir və bronzer istifadə eləməkdə istifadə edirəm. Bu hər ikisini, biri Real Techniques-in fırçasıdır. Bir digəri isə Sephora'nın 31 nömrəli ten qarışdırma fırçasıdır. Bu ikisi. Bu isə mənim qaşda istifadə elədiyim qaş fırçasıdır. Bunu da Sephora'dan almışdım, amma üstündə silinib çoxdan almışam və heç bir nömrə yoxdur. Bu axırıncı isə bu da Real Techniques-in bir fırçasıdır. Bunu da alt kipriklərimdə ten uygulamaqda istifadə edirəm. Bu qədər mənim yanımda gətirdiklərim, özümdə gətirdiklərim makyaj məhsulları bunlardır. İndi sizə bir neçə rənglər var ki, onları swatchlayıb göstərmək istəyirəm. Rənglərini daha aydın göstərmək üçün pəncərənin önünə gəldim günəş ışığına. Birinci olan, yəni bu üstdəki olan, bu MAC-in dodaq karandaşıdır. Bu isə yenə bunun pastelin bir dodaq karandaşıdır. Bunu isə altdakı kimi rəngini görə bilərsiniz. Dodaq boyalarının da rəngləri bu şəkildədir. İlk başda gördüyünüz bu Golden Rose-un 02 nömrəli olan çəhrəyə alt tonlu dodaq boyasıdır. İkinci gördüyünüz MAC-in diva rəngində olan dodaq boyasıdır. Bu bordovlu rəng. Onun altında olan üçüncü gördüyünüz bu. Yves Saint Laurent'un bu rəng dodaq boyasıdır. 7D rəngidir. Altında olan, yəni bu dördüncü gördüyünüz Flormar'ın bu dodaq boyasıdır. 03 dedim deyəsən rəngini. Bəli, 03 rəngi. Ən altda olan isə bu mənim son dönəmlərdə favorim olan MAC-in bu Kinda Sexy dodaq boyasıdır. Bu qədər.
Bu qədər mənim özümlə gətirdiyim məhsullar bunlardır. Sağ olun, gözəlliklə qalın.